Salam hörmətli izləyicilər, mən doktor Sevinç Heydərova. Bugün sizə bel protruziyası, bel yırtığı haqqında məlumat verəcəm. Bel yırtığı və protruziyası ümumiyyətlə degenerativ prosesin nəticəsidir. Degenerativ proses isə bildiyimiz kimi yaşlanma prosesidir. Yəni yaşımız artdıqca deməli fəqrarəsi disk daha da elastikliyini itirir, kövrəkləşir və ani travmadan hər hansı bir səbəbdən partlaya bilir, protruziya və yaxud da ki, yırtığa çevrilə bilir. Əsas səbəblər arasında oturaq həyat tərzi, irsi faktorlar, mübadilə pozğunluqları, travmaları göstərmək olar. Bəs protruziya ilə yırtıq arasında müəyyən anatomik fərqlər vardır. Yəni, diskin quruluşuna fikir versək, ortasında pulpoz nüvə yerləşir, kənarında ağacın yaşını xatırladan fibroz həlqə yerləşir və protruziya zamanı bu fibroz həlqə yırtılmır, sadəcə önə doğru qabarır və oradan keçən sinirin sıxılmasına səbəb olur. Yırtıq zamanı isə fibroz həlqə yırtılaraq pulpoz nüvənin kənara daşmasına səbəb olur. Əsas burada ölçü deyildir, əsas sinirə təmas nə qədərdir və simptom, nevroloji simptomlar nə dərəcədə də daha önəmlidir. Yəni, bel yırtığı və protruziyası bizə bel ağrıları, ayağa yayılan ağrılar, uyuşma, keyləşmə şəklində simptomlarla qarşımıza çıxa bilirlər. Müalicəsində əməliyyatsız müalicələrdən proloterapiya və kök hüceyrənin məsləhət görmək olar.